Akademik Opera və Balet Teatrının direktoru, xalq artisti Yusif Eyvazov Mədəniyyət Nazirliyinə çağırılıb. Buna səbəb son günlər Opera və Balet Teatrının bəzi əməkdaşlarının rəhbərliklə bağlı narazılıqlarıdır. Yusif Eyvazovla nazirlikdə bu məsələlər ətrafında müzakirə aparılıb. Xatırladaq ki, bir neçə gündür Akademik Opera və Balet Teatrında sənət adamları ilə teatr rəhbərliyi arasında qarşıdurma xarakterli müzakirələr gedir. Vətən müharibəsi qəhrəmanı Salih Həsənovun atası Valih Həsənov vəfat edib. O yaşadığı Goranboy rayonunun Qızılhacılı qəsəbəsində dünyasını dəyişib. Əslən Göyçədən olan Valih Həsənov Goranboyda aşıq və şair kimi tanınıb. Bir neçə kitabın müəllifi olub.